İsrail Eurovision 2018 mahnı müsabiqəsinin qalibi oldu. Qafqazinfo xəbər verir ki, bəstəkar müğənni, aparıcı Murad Arif, Nettanın toy mahnısı ilə əldə etdiyi qələbədən sonra Instagram hesabında paylaşım edərək İsrailin qalib olacağını öncədən bildiyini söyləyib. İsrailin mahnısı martın 12-sində YouTube video portalına yüklənildi. Klipə baxan kimi birinci olacağını yazmışam. Digər mahnıları dinləməmişdim. Sadəcə bir adam hər il qalibi düzgün tapırsa, buna nə ad vermək olar? Çoxu gözəl bilir ki, Azərbaycanda bir nömrəli Eurovision mütəxəssisi Murad Arifdir. Amma mənim ictimai televiziyada Eurovision talk show-larında iştirakımı əngəlləyirlər. Nədir bu adamlarda bu qorxunun səbəbi? Halbuki bu müsabiqənin ilk şərtçisi, ilk verilişlərinin hazırlayanı, işlətdiyiniz Avroviziya kəlməsinin müəllifi də mənəm. Zamanında o layihədən torbamı pambıqla tikdilər. Nəysə, bu ölkədə mütəxəssislər, işi, janrı, təhlili bilən adamlar heç kəsə lazım deyil sanki, deyə aparıcı qeyd edib.